Bir neçə gündür videoları yayılan iki kızın davasının videosunu yəqin hamı görüb. Bağışlayın, biraz nasazam, səsim biraz narahatdır. 11-ci sinif kızının, uşağın, 9-cu sinif uşağına göstərdiyi şiddət. Mən hətta buna deyərdim işgəncə. Uşaq işgəncə həqiqətən də görür, başına yumurta, yəni burada mənəvi aldığı travmalar ümumiyyətlə qoyuram bir kənara, yəni uşaq üçün böyük bir stresdir, uşağın saçını kəsmək, başında yumurta sındırmaq, yəni bunlar həqiqətən sözün əsl mənasında həm fiziki, həm psixi bir zorakılıqdır. Bu zorakılığı göstərir və müsahibədə, indi mən sizə müsahibələri göstərəcəm irəliyən zamanda, nəyə də göstərim müsahibədə, yəni dünyanın ən məsum insanı olan nənə danışır. Yəni, günahkar, bu qədər günahkar varkən, ən məsumu yem olaraq veriblər qabağa. Yazıq nənə, bu yazığın gəlib yaşı çatıb 80 yaşına, 70 yaşına. Yazıq bu qadını niyə veriblər qabağa? Yazıq nənə burada danışır. Nənə nə xəbərdardır bu məsələdən? Nənə niyə danışır? Onun anası var, uşağın atası var. Çıxsın, danışsın. Bu uşaq, yaxşı biz deyirik, bu qız pis eləyib. Əlbəttə pis eləyib o uşaq. Yəni, buna görə bu etdiyi səhvi həqiqətən də, bax burada, bu ürəyin içində səhv etdiyini anlamalıdır bu uşaq. Yəni, bu uşağı ancaq cəzana, ancaq bir şeylə yox. Yəni, bu uşaq anlamalıdır ki, sonra da buna bənzər hadisələr yaşanmasın. Yəni, buna bənzər təzyiq göstərilməsin. Nənə çıxardıblar yazığı, qabağa veriblər ki, müsahibə verir jurnalistlər. Bu yazıq qoca arvat nə bilsin, neynəsin, nə desin? Əksinə, biz bu yaxşı, bəs sual niyə vermirsiniz? Biz sual veririk ki, yaxşı, bu uşaq eləyib, bu zorakılıq eləyib. Canilər hər zaman cəmiyyətdə təzyiq göstərən, şiddət göstərən uşaqlar, çətin tərbiyə olunan uşaqlar sinifin ən özünə güvənsiz. Qurbanını elə seçir də, bir pələnc. Bir canavar. Kimi yiyir? Hansı quzunu yiyir? Sürüdən arxada qalanı. Gedir sürüyün başında duran keçini, sürüyün başında duran güclü qoyunu belə deyək də ovlamır ki, yemir ki canavar. Canavar sürüdən arxada qalanı, zəifi, xəstəni, belə deyək də özünə güvənsiz uşağı. Bax, elə düşünün ki, eyni ilə də bu proses bizim insanlar arasında da belədir. Bu cani ruhlu uşaqlar, bu şiddətə meyilli olan uşaqlar. Baxır ki, kimimə görəsən təzyiq göstərə bilər. Aha, bu uşaq sakitdir. Mən buna nə seyləsəm? Mən ona papağın götürüb atacam bir-birimə, sataşacam, adına məsxərə qoyacam, başında yumurta sındıracam. Amma mənə heç nə deməyəcək, heç bir şey eləyəməyəcək. Başlayır onun üstündə bir-iki dəfə ona sataşır, bir-iki dəfə ona nə seyləyir, görür. Aha, o yenə də buna reaksiya vermir, özünü qoruya müdafiə eləyə bilmir. Bundan sonra şiddətin artıq dozu artmağa, dozajı artmağa başlayır. Yaxşı, sual vermək lazımdır. Bu uşaq bəs niyə görə özünü qoruya bilmir? Ayval deyin. Bax, orada nənənin bir videosu var, qoyacam indi bir baxın. Yox demir, heç nə. Deyirəm, ne üçün belə? Cumub üstü və yumurta vurub başına, tepey atqına, sürt özü yerə. Sürt özü yerə qışqır ginən də yoldan keçənlər gələrlər. Dadıva çatarlar da. Özünü müdafiə eləməyib. Diyanıb baxıb elə. Hadisən heç mən bilmirəm dəqiqliyi ilə. Onlar da bəlkə keçən ay olubdur. Belə olub. Onlar. Videolar yayıldı, görüntülər yayıldı. Nəvəm ona nəsə pis söz deyibdir. Sonra cəddir. Bunlar da yıxışıblar. Üç qız bir də çağırıblar ki, gəl danışıq. Bu deyib ki, cəddir atamı demə, atam döyər məni. Qorxubdur. Nənə yazıq orada deyir ki, uşaq deyir ki, uşağı başına yumurta sındırırlar, uşağı saçın kəsirlər, uşaq yalvarır ki, anam bilməsin, atam bilməsin, özdə atam bilməsin, öldürər məni. Demək ki, ata şiddət göstərir bu uşağa evdə, ata o qədər əzazildir ki, ata o qədər sıxır ki bu ailəni, uşaq öz problemini belə özünü günahkar bilir, öz problemini belə ailəsinə bölüşməkdə, əziyyət çəkir. O güvənli bağ yarana bilməyib ailəsi ilə ki, uşaq öz problemlərini valideynlə danışsın və çıxış yollarını bir yerdə əl-ələ verib çıxış yollarını tapsınlar. Uşaq burada döyülür, fikirləşmir, mən başımda yumurta sınır, şəxsiyyətim tapdalanır, saçım kəsilir. O aldığı, o daha doğrusu düşünür,
Amma atasından qorxusu daha üst səviyyədə bastırdığı üçün o anda dediyi söz atama deməyib. Bu hadisə bir ay əvvəl olub. Bu uşaq gəlib evdə də bildirməyib, deməyib bunlar. İndi video yayılandan sonra bu məsələ ortaya çıxıb. Nənə deyir, deyir ki, dedilər ki, şeydir, atama deməklə atam hirslənər. Deyir, ata nə edəcək ki? Yəqin ki, o 100% o nənə atanın anasıdır. Yəni, ata anası öz oğlunun tərəfini tutur. Niyə elə tutursan, sənin oğlun nə şərait yaradır ki evdə? Bu qızın başına bir iş gəlsə, daha ağır bir hadisə yaşasa, gəlib evdə deyə bilməsə, özün doğrasa, özün öldürsə, aparıb dağdan yer atsa, nə edəcəksən? Niyə bu qədər aranızda bu bağ yaradılmıyor? Yəni, mən burada ata və ananın ekran qarşısına çıxıb bu sualı cavab verməyini istəyərdim. Bir böyük kimi, bir valideyn kimi övladımın dərdinə şərik olub bu yükün altında mən də çiyinlərimi qoymuşam bir ata kimi. Mən də balamın arxasındayım deyib ekrandan gizlənib qaçmamalıdır. Yəni, elə ata ekrandan gizləniblər ki, nənəni, qoca nənəni veriblər ekranın önünə. Yazıq nənə nə bilsin, qoca arvadı öz deyir, səhər dururam, deyir, səhər proqramına baxanda görüb nəvəsinin başına gələn hadisənin videosunu. Nə yazıq bu nənə nə eləsə, ata kimi, ana kimi, çıx hər kəsin qabağına. Deyən ki, mən balamın arxasındayım, mən balamın çətinliyi var, mən onun problemini bir yerdə əl-ələ verib həll eləyəcəm. Bu olub, bu olub, bu hadisə olub. Ata-ananın hələ öz güvənsizliyi buradan görünür ki, nənənin bu məsələni danışmağa. Nənəni qoydum bir kənara. Psixoloji olaraq bu məsələdə bununla bağlı hamı mənə yazır, videonun şəxsi də mənə atırlar ki, bəs buna fikriniz nədir? Mən onu demək istəyirəm ki, faillərlə işləmək bir ayrı, yəni bu səhvləri edən, davranış pozğunluğu olan uşaqla işləmək ayrı, bir də bu qurbanlarla işləmək tamam ayrı. Bizim övladımızın qurban olmağı istəmiriksə, övladımızın özgüvəninə xüsusi diqqət göstərməliyik, özgüvənini böyütməliyik. Nə uşağımıza hədsiz dərəcədə çox sərt davranaraq, elə bir aramızda bir divar hörməməliyik ki, uşaq problemlərin bizə gəlib danışa bilməsin. Hamımızda olan bir hallardır. Yəqin ki, o video baxanda hər bir sinifdə bilən ki, davranış problemi olan uşaqlar hamımızın məktəbində var. İndi də var, keçmişdə də olub, bundan sonra da olacaq. Bəs biz bununla necə qorunmalıyıq? Övladımızı öz güvənini, problemlərini həll edə biləcək potensialını üzə çıxartmağa kömək eləməliyik. Mən əgər kiçik yaşda uşağımın ağzına boş qabı yeməyi qaşığı mən verirəmsə, təbii ki, bu uşaq böyüyəndə də öz problemini həll eləyəməyəcək. Bu qaşığı tutub yeməyi, mən paltarına övladımın əynini geyindirirəmsə, uşağım necə məsuliyyətisi formalaşacaq? Deyirəm, ay, amandı, bir dənə balam var, qoy, mən geyindirim corabların, nə bilim, mən geyindirim köynəyin, çox əziyyət çəkməsin, yiyəcək üstünə tökəcək, qoy, mən yedizdirəm, hər şey kiçik yaşlardan başlayır. Biz uşağın öz güvənli olmağı istəyiriksə, onu məsuliyyət hissi yükləməliyik. Uşaq ən az özünə baxın bacarıqları, yerini yığışdırmağı, disiplina çox önəmlidir. Uşaqları çox əzizdirik. Bu zaman olur uşaqlar pişik kimi şəxsi bir qərar vermək, belə deyək, bacarıqları formalaşmır. Hər zaman kimsə bunlara ağzına qaşıqla yeməyi vermək lazımdır. Ya da hədsiz dərəcədə, bax, bu uşaqda, bu videoda olan uşağın ailəsi kimi çox sıxan, çox sərt, uşağı əzən, uşağa söz haqqı verməyən, uşağa lazım gəlində uşağın qabağında ananı döyən, balanı döyən, hamıya qışqıran, hamıya öfkə patlamasını, öz aqresiyasını çöldə yığdığı əsəbini gəlib evdə tökəndə, uşaq necə o mühitdə, sağlam olmayan bir mühitdə, mümbit olmayan torpaqda ən yaxşı toxum belə yetişə bilməz. Mümbit şərait yoxdursa evdə, bu uşaq necə özgüvənini böyüyə bilər? Uşaqların özgüvəni ailədə belə deyə, formalaşır. Ya çox yumşaq olduğumuz zaman uşağın özgüvəni aşağı olur, ya da çox hədsiz, yəni əziz deyəndə, ya da hədsiz dərəcədə çox sərt olanda. Bu ortanı, qızıl ortanı tutturmamız lazımdır. Niyə görə bu uşaq qurban olub? Yəni, bu qızın elədiyi bir sərəcəti qəbul edirəm. Bir video da var, onu göstərmək istəyirəm sizə. Atası bilmirəm, deyir keçmə, keçmirəm da, gəlsin deyir, qızı götürsün atası, nə hərəkət əliyibdir qızıma, qızım da o cür hərəkət əliyibdir, keçirəm. Videoda gördüyünüz kimi, deyir ki, qızın, bu şiddət görmüş, əziyyət görmüş qızın atası deyir ki,
Bu səhv eləyən qız gəlsin mənim uşağımın ayağına. Uşağım onun başında yumurta sındırsın, saçın kəssin. Əvəz-əvəz olaq. Ondan sonra mən onu bağışlayıram. Deyir, üzrün qəbahətindən böyüdü. Yəni sən ağ bir çəksən, anam. Sən oğlu qoymalsan, gəlini qoymalsan, ya da nə bilim, qızını qoymalsan, yeznə qoymalsan qabağa deməlisən ki, keçmişdə psixoloqlar olmayanda ağ bir çəklər, ağsaqqallar psixoloqluq eləyirdi də. Qoymalsan ki, bala, bunu ədavətə çevirmək olmaz. O uşağa şiddəti şiddətlə necə düzəldə bilərsən? Əksinə, o uşaqlarla söhbət eləmək, danışmaq, lazım gəlir onları psixoloqa aparmaq, ayrı-ayrı onlara psixoloji dəstək. Yəni bu səhvi eləyən qız indi də səhvəsində paylaşıb ki, mən əcəb eləmişəm, heç peşman da deyiləm. Vətəndaş olaraq gözləyərdim ki, bu həmin o hadisəni törədən yeniyetmə peşmanam deyəcək, səhv etmişəm deyəcək, üzr istəyəcək. Təkcə o təhqir etdiyi yeniyetmədən deyil, bütün xalqdan üzr istəyəcəm deyəcək. Amma siz bunun bir paylaşımına baxın. Rejissorumuzdan xahiş edirəm, həmin paylaşımı bir dənə ekranlara gətirsin. Bu həmin o zorakı davranan yeniyetmənin paylaşımıdır. Elədiyim şeyi bilirəm. Polis zad görsə cinayət işi sayılır, uje eləmişəm, nəsə də olsa vecimə deyil. Bir iki şey var, öyrənim qızdan, atama deyəcəm, zaten qonşumuzdur, qız ailəsiylə də danışılacaq. Yəni burada deyirlər sözün bitdiyi yer. Bəs biz canını belə eləyirik də, yıxa-yıxa, vura-vura, pissən, qəlbinə sala-sala, o rola tuzdururuq ki, sən pissən. Sən uşağın başında yumurta sındırdın, bunu elədin. Doğrudur, elədiyi şey mən savunmuram, müdafiə etmirəm. Etdiyi şey yanlışdır. Amma biz bunu aqressiyadan düzəldə bilmərik. O zaman bir neçə gün bundan qabaq Əhməddən bir dənə də Əhmədə qız versiyasını yaradacaq. Biz pisi də əl uzatmağı bacarmalıyıq, ona kömək eləməyi bacarmalıyıq, ona başa salmağı, onların dostluq münasibətini qurmağa çalışmalıyıq. Bir empatiya duyğusu dediyimiz bir insan, bu uşaq, bu şiddəti göstərən qız ən azı cinsiyyət yaşında olan, onun da bir, ola bilər, onların da öz aralarında müəyyən bir konflikt olub, öz şəxsiyyətini alçalmış hiss edib, yəni biz bilmirik onlar arasında olan ədavəti. Yəni bu uşaqları 18 yaşına çatmayıb. Bunlar balacadırlar. Bunlar hələ tam sağlam qərar verə bilmirlər. Amma ayana sənə nə gəlib? Ayana ayata sən bunları birləşdir. Bunların münasibətlərin bərpa elə. Sən də uşaq kimi əlinə al bir dənə çomağı, get qapılarına qırğın elə ki, gəl mən də sənin başına yumurta sındıracağım. Belə mi məsələni düzəldirik? Belə mi düzəldirik? O sabah o qızı deyir, mərdi qova namərd olur. O uşaq o səhvi eləyib. Sən də böyüklük eləməlisən, onu düz yolu göstərməlisən. Yox, eləmi biz də deyək ki, səhv eləmişsən, gəl biz də yumurta sındıraq, o da gələn səfər yumurta eləməyəcək, bıçaq eləyəcək, gələn səfər görəcək, problemin öhdəsindən gələn bir dərman qəbul eləyəcək, başqa bir yanlış hərəkət eləyəcək, gələn səfər bunu daha peşəkar və daha gizli eləyəcək, gələn səfər bunu eləyəndə videoya çəkməyəcək, o zaman heç bilməyəcəksiniz bu nə problemdir. Yəni, demək budur ki, biz aqressiyanı cüvəldə bilmərik, sevgi ilə sağalda bilərik. Bizim bütün yaralarımız sevgi ilə, səbirlə sağalır. O uşağın da aqressiv olduğunu bir səbəbi vardır. Heç kim davranış pozuntusuyla dünyaya gəlmir. Anadan gəlmə deyil. Bunlar sonradan qazanır. Bəlkə də o qız da, o bunu eləyən, bu səhv hərəkəti eləyən uşaq da, o qız uşağı da, o da nələrsə yaşayır. O da nəyinsə travmalar var ki, bu qədər insanın ürəyi dözmür, o yumurta başına çırpır, saçını kəsir. Yəni bunu edə biləcək qədər uşaq sərtdir, qanı donmuşdur. Gör bu uşaq evin içində nə görür, gör bu uşaq nələr yaşayır ki, bu uşaq bu qədər soyuqqanlı şəkildə bir insana əziyyət verməkdən hətta zövq alır deyərdim, əziyyət verməkdən çəkinmir deyərdim. Demək ki, bu uşağa da kömək lazımdır, bu qıza da kömək lazımdır. Hələ biz elə hamını deyə pisliyə götürək, belə deyək də, elə eyni onun elədiyi səhvi mən də onu eləyim, əvəz-əvəz ola. Bununla cəmiyyət mi qurtular? Mən hər zaman deyirəm, bax, hər zaman deyirəm, əzizlərim, bizim bugünün o qızı,
Bugün o yazıq əziyyət görmüş, saçı kəşdirilmiş qızı. Ha, heç bir özgə balası yox diye. Hamısı sizin, mənim, övladlarımızla eyni cəmiyyətdə böyüyür. Bəlkə də gələcəkdə Allah talihlərin bir yerdə yazıb. Bəlkə də gələcəkdə o elə bir gəlin sənin ocağına gələcək. Bəlkə elə bir gələcəkdə sabah onun iş yoldaşı olacaq. Kömək elə də bu uşağa. Bu uşağa əl ver də. Bu səhv eləyənə də əl ver. Ay nənə, nənələrə, analara... Çətinliyi var, psixoloq dəstəyi alın. Ağ bir çəyliyinizi, ağsaqqallığınızı unutmayın. Sənin oğlun yaxşı dəliqanlıdır, yaxşı bilmir, səhv elədi, əsəbdir deyək. Ay, nənə, sənə nə olub? Nənə, dünənki bala, olmaz elə. Yumurta onun başında, mən də bunun başında sındıram. Əvəz-əvəz olaq, mən onda şikayət eləməyəcəm. Ölüş olaq. Balam, bunları barışdıraq, uşaqdırlar bunlar. Bunları, məsələni, hələ bunların dərdi nədir? Bu qız niyə görə onun başını yumurta sındırıb? Nə səhvləri olub arasında? Nəyi çözə bilməyiblər? Nə çətinliyi var? Onun üçün də unutmayın. Bir şiddət, heç bir aqresiya, aqresiyanın susturula bilməz. Bunu edir isə bu yanlış bir mexanizmdir və yanlış bir həll üsuludur. Biz ancaq sevgiylə və səbirlə bu problemləri aşa bilərik və mən atasından və anasından hər kəsin qabağına çıxıb, övladlarını qoruyub, arxasındayam mən ata kimi qızımın, ana kimi qızımın arxasındayam deyən bir valideynlərinin müsahibəsini gözləyirəm. Ondan sonra o uşaq hüzuru ərəcək və onun əlindən tutacaq. Uşaq necə əyilib, necə içinə qapanıb, görünür dərslərini də oxuyamır, xəfif zəifliyi, öyrənmə çətinliyi də var, 9 sinifdən götürüblər, 5 məktəbinə qoyublar. Ya, bu uşaq özgüvənsiz, özünü cəmiyyətdə təsdiq eləyə bilməyən uşaqdır. O uşağa niyə psixoloq aparmamışsan uşaq vaxtı? Niyə aparmırsan axı? Gələ bu uşağın başına yumurta sındırardılar, sonra uşağa kömək lazım idi. İnşallah ki, ata-anası müsahibəsini görərik. O qızımızın arxasında durar və mən süt tərəfdarıyam. O uşaqların da barışıq olar inşallah ki. Və biz o davranış problemi olan qızımıza da dəstək olarıq. Vallahi mən deyirəm, narıncı xanım kimi deyirəm. Mərkəzindən qapısı, bacası, pəncərəsi o uşaqların üzünü açıqdır. Əgər valideynləri gətirmək istəyirsə, mənlə əlaqə saxlasın. Sevə-sevə, əlimdən gəldiyi qədər hər ikisinə kömək edərəm ki, bu vəziyyətdən çıxsınlar. Yəni, biz heç bir zaman birinin tərəfini tutun, o birisini yox. Əlbət ki, bir səbəbləri, özlərinə görə haqlı bildiyi səbəbləri vardır. Onları çözmək, içindəki o yarasını sağaltmaq, sevgi ilə sarmaq və gözəl dostluqlar qazanmaq lazımdır. Özgə uşağı yoxdur, onu unutmamalıyıq.